Fatih dur. Dur en çi gəlir sənə. Maşallah. Talib, mənim adım olmaz. Mətçin hərisidir. Gətər yanı mətçəri gedirəm. Mən ikinci taleyim deyib bu. Qəşəng paltaralım, geyinim mətçin toyuna. Deləni romantik xaşı mənə dəvət elədim. Belə sənin kimi acı gici neynir hə? Adınızı bilmək olar. Adı Lalədir. Bacanaqlar serialı 19 mart saat 21-də. Hayır, mən bəyək nəyə hesab edim? Ərvadın ərə gedirdik. Həbəm, mən nəyə hesab edim? Baş sponsor Min Bərəkət Halal Nemət. Sponsor təbii sakitləşdirici Sedaflor B.